Heydər Əliyev Fondunun vice-prezidenti, IDİ İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə Ümumrespublika Yaşıllaşdırma Marafonu çərçivəsində növbəti ağac əkmə aksiyaları keçirilib. Xocasən qəsəbəsində 750 müxtəlif cinsli ağac əkilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin, IDİA İctimai Birliyinin, Dövlət Turizm Agentliyinin birgə təşkilatçılığı ilə keçirilən Yaşıl Marafon layihəsi yaşıllıq sahələrinin artırılmasına, ağac əkilməsinin təşviqinə xidmət edir. Abşeron yarımadası bilirsiniz ki, səhra, yarım səhra landşaftına aid bir ərazidir və bu ərazilərdə yaşıllığın miqdarı onsuz da azdır. Ona görə də bu ərazilərdə yaşıllığın miqdarı artırılmasına ehtiyac var. Bu yaşıllığın miqdarının artırılması əsas məqsədlərimizdən biri. Ərazi əsasən həmişə yaşıl ağac çox cinsli əkilir və biz burada üstünlük vermişik həmişə yaşıl meyvə cinsli ağaclara. Məqsəd həm də ətraf mühitin mühafizəsinə, ölkəmizin flora biomüxtəlifliyinin artırılmasına, yaşıllıqların qorunması ilə bağlı maarifləndirməyə töhfə verməkdir. Bu cür aksiyalar düşünürük ki, Azərbaycan ekoloji tarazlığının qorunub saxlanmasında və yaşıllaşdırma zonalarının artırılmasında, xüsusilə belə deyək, bunun eyni zamanda turizmlə baxımından da çox böyük əhəmiyyəti var. Nə qədər yaşıllıq zonaları çox olacaq, nə qədər ki rekreasiya zonaları çox olacaq, bu eyni zamanda turistlərin də asudə vaxtlarını düzgün təşkil etməyə köməklik göstərmiş olacaq. Ağaclar əkildikdən sonra onlara qulluq da vacibdir. Bu məqsədlə əkilən hər bir ağac damcılı suvarma üsulü ilə suvarılacaq. Aksiyaya könüllülər də cəlb edilib. Turizm könüllülərinin adından iştirak edirəm. Bugün biz burada ağac əkmə aksiyasında iştirak edirik. Bir neçə növ ağac əkmişik, zeytun, şam ağacı. Gələcək nəsillərə bundan töhfə veririk. Yəni hər bir kəsə ağac əkməyə dəvət edirəm. Bu günlərim 15-20 ədəd mən özüm şəxsən ağac əkmişəm. Əsasən zeytun və şam ağacları da əkdiyimiz ağaclar. Layihə tərəfdaşları yaz və payız ağac əkmə mövsümlərində ölkə üzrə 1 milyona yaxın ağacın əkilməsini planlaşdırıb. David Nuraşvili, Nuran Ələkbərli, Xəyalə Məmmədova xəbərlər.